Rusiya-Ukrayna müharibəsi başlayandan sonra Rusiya ilə Qərb arasında nüvə gərginliyi Karib böhranından bəri görünməmiş səviyyəyə çatıb. Ötən ay Rusiya Prezidenti Vladimir Putin nüvə silahından istifadə ssenarilərini genişləndirərək nüvə doktrinasına dəyişiklikləri elan edib. Kreml bəyan edib ki, nüvə doktrinasına dəyişikliklər bu dövlətlərin Rusiyaya qarşı hücumda iştirak etməsinin nəticələri barədə xəbərdarlıq və Qərb ölkələri üçün qəti siqnaldır. Qərbin Ukraynaya Rusiya ərazisinin dərinliklərinə uzaq mənzilli raketlərlə zərbə endirməyə icazə verəcəyi ilə bağlı məlumatların dünya gündəmində yer alması, Ukrayna qoşunlarının Kursk vilayətinin bir hissəsinin nəzarətə götürməsi və Kiyevin Qərb silahları və dronları ilə Rusiya ərazilərini davamlı atəş altında saxlaması rəsmi Moskvanın nüvə doktrinasına dəyişikliklər etməyə məcbur edib. Bu təhdid deyil, bu adi silahlanmada mövcud olan dispariteti kompensasiya etməkdir. NATO-nun sahib olduğu üstünlüyü məhv etmək cəhdidir. Biz bunu ancaq Rusiyanın taktiki nüvə silahının, o cümlədən nüvə silahına malik olmayan ölkənin qonşuları nüvə ölkəsinin hərbi dəstəyi ilə Rusiya ərazisinə daxil olduğu təqdirdə tətbiq oluna biləcəyini elan edərək məhv edə bilərik. Bu qərbə mesajdır ki, onlar bütün mümkün variantları hesablasınlar. Rusiyanın ərazisini Ukrayna vasitəsilə işğal etmək Avropada nüvə müharibəsinə gətirib çıxara bilər. Risklər buna dəyməz. Rusiya Xarici İşlər Nazirliyi nüvə təhlükəsinin artması ilə bağlı xəbərdarlıq edib. Qurumun sözcüsü Maria Zaxarova bildirib ki, Vaşinqton və onun NATO-dakı müttəfiqlərinin destruktiv fəaliyyəti nüvə nəhənglərinin birbaşa hərbi toqquşmasına gətirib çıxara bilər. Rəsmi Moskva Amerika Birləşmiş Ştatları və digər NATO ölkələrini artan təhlükə barədə açıq şəkildə məlumatlandırıb. Qərb dövlətlərini təxribatçı siyasətlərinin fəlakətli nəticələrini dərk etməyə və Amerika kursu ilə getmək əvəzinə daha diqqətli davranmağa çağırıb. Rusiyanın nüvə doktrinasını dəyişiklik etməsi Qərb nöqteyi nəzərindən heç nə strateji olaraq dəyişməyib. Lakin əvvələ Qərbdə hesab edirdilər ki, Rusiya ancaq müharibəni uduzacağı təqdirdə taktiki nüvə silahı tətbiq edilə bilər. İndi isə əksini də düşünürlər. Bu qənaata gəliblər ki, uzaq mənzilli raketlərlə Rusiya ərazisi vurulacağı təqdirdə Moskva taktiki nüvə silahına əl ata bilər. Bir sözlə, Rusiyanın nüvə silahının tətbiqi üçün siyasi şərait dəyişib, lakin Rusiyanın taktiki nüvə silahına əl atması ehtimalı dəyişməyib. Bu ehtimal indi olduqca yüksəkdir. Rusiya Xarici İşlər Nazirliyi yaxın 2 həftə ərzində Nyu-Yorkda nüvə beşliyi iclasının keçiriləcəyinin anonsunu verib. Rusiya, Amerika Birləşmiş Ştatları, Çin, Fransa və Britaniya nümayəndələrinin görüşünün keçiriləcəyini bəyan edən rəsmi Moskva konkret tarix və orada iştirak edəcək nümayəndə heyətinin səviyyəsini açıqlamayıb. Kreml hələlik nüvə doktrinasının mətninin orada konkret hansı dəyişikliklər edildiyini açıqlamayıb. Lakin Putinin Rusiyaya qarşı hava kosmik hücum silahlarının buraxılması ilə bağlı etibarlı məlumat, Moskvanın nüvə reaksiyasına səbəb olacaq bəyanatı, nüvə doktrinasına dəyişikliklərin ciddi olacağına, Ukraynanın Rusiya ərazisinə kütləvi dron hücumuna belə Moskvanın taktiki nüvə silahı ilə cavab verəcəyi ehtimalının artmasına işarə edir. Fərid Əkbərov, ITV Xəbər, Moskva.